Nə oldu hala? Bilmədən dünyanın sonunu başlattım. Mən nə oldu ha? Götürdüyüm o pəmbərətdə poxanı. Poxanı. Həp də buradaymış. Ay səni cındır. Ay səni cındır. Ay səni mən. Qorxutdun hala məni. Pox balası pox. Ay sal, yaxşı onu sustatdın. Gözlə, bu nədir? Pəmbə ilə hansını qatmalıyam? Hə? Can, ay Allah, mən də səni sevirəm. Gözlə görüm, hala, ürək... Bu deyir, bunu heç çox imkan vermə dayansın, yoxsa aləm dəyəcək bir-birinə. Ola bilməz ki, mən təsadüfə bir şey eləməliyəm. Ola bilməz. Yəqin ki, burada haradasa da ipucu var. O, doyuq. Toyuğu bişir. Burası maraqlı oy. Al ye. Amıq. Deyən, onda belə çıxır ki, mən təsadüfi üsulla bişirməliyəm bundan. Yaxşı olsun, yaşıl. Aha, düzət görüm nə olur. Aha, aha, aha. Red Bull düzəltdim, hə? Al görüm. Qəşəng Red Bull düzəltdim. Deyən, balaca mənə bir işə yaramır, balaca. Balaca nə eləyəcəm mən bunu? Fırının içinə mi basacam? Gözdə, sox çivə görüm. Onda bir dənə bu. Bir dənə də bu olsun, görüm nə olur. O, sarı. Qəşəy, mənə doktor səs yazısında deyirdi ki, sarı, sarı, sarı. Yəqin bu lazımdır bizə. Oyunun adı da, sarı uşaq, yəni sarı paltardakı uşaq. O, qəşəy, ala. Hə, nə oldu? Hər yeri yandırdı. Bu da dayandı. Ala, ailəmi vurdum bir-birinə. Ala, ailəmi vurdum bir-birinə. Gözdə, acil durum, acil durum. Bir dənəsini də verməliyəm, çünki oranı yandırmalıdır bu amıq. Bax buranı. Düzdürmü? Qəşək, aç. Üst qatda gidən bir yol bul. Buldum amıq, buldum. Oo, uşağın otağı. Belə şey olmalıdır burada. Oy, səni mən ananı. Oy, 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 nə qardın hala? Ay, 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 ay! Sox, çıva ağzını açma! Emziyi mutfaq, aa, dayan hala, acil durum, gözdə, emziyi deyir mutfaqdan götür. Gözdə mutfaq hanı? Ay, səni mən, ay, blə! Gəl bura görüm. Han o cındır. Aa, gözdə görüm, ay, emziyi, al sənə emziyi gətirdim, sox! Dur. Oh, qapı. Aç görmə. Nə olur burada? Aaa, nədir bu? Yandı görün bunu. Uşağın üstünə qırmızı xət, niyə? Halkalar dönməyə davam et, halkalar dönməyə davam et. Mənə elə ki, sol, sağ, sonra bu. Burada ardıcılıq olmalıdır. Biri bu. Bu. Sonra da bu. Belə olanda nə olur? Ha, vəziyyət düzəldi. Ay səni. Ay, amıq! Ala, sıçdı niyə gül kimi vəziyyətin içinə? Bə d***rıq eləmə də. Bə, indi sən konkret d***rıq eləyirsən də bilirsən. Allah, ailəmi vurdu bir-birinə, dayan. Digit. Hə, davay, gəl yuxarı qaldır. Oy, ailəmi vurub bir-birinə uşaq. Düş görüm aşağı. Ooo, gözlər görürəm. Gözlər görürəm, gözlər görmək yaxşı şey deyil. Yapışdır bura. İkincisi lazımdır, ikincisi də burada. Bu nədir ki belə? Qəşək. Ooo, Newtə ver, davay Newt! Apar! Apar, c***r gəlir! Apar! Qaç, Newt, qaç!
Hop hop son moment, qəşəy. Ailəm vurdu bir-birinə. Xiyar gədə xiyar, Newt yoruldu. Pox yedi Newt. Nəsə var, nəsə gəlir. Yox, səni mən... Yox. Yox, yox, tez elə. Tez elə. Çox büyük nə dala. Çox büyük nə dala. Çərdəyi tax. Taxdım. Nə oldu dala? Yazıq Newt. Ay, nə baş verir hala burada? Mən hələ də başa düşməmişəm nə baş verir. Oy bre, yazıq Newt. Aha! Dəydi bax. Ayda, yazıq Newt. Ah! Newt getdi. Yazıq. Əllə takılamaz. Təkrar nə deyir? Təkrar nə? Təkrar takılamaz. Sakın açma, sakın açma, sakın açma. Nə yazmıyım? Allah, dayı aləm dəydi bir-birinə. Allah, nə baş verir? Mən nə elədim? Bl***. İstəmirəm, yox! Merak, nə merak? Nə merak? Hə, bu nədir belə? Topla, qızıla döndü. Uşağı öldürdü, sonra qızıla döndü, niyə? Çərdəyi tax. Ya, uşaq ölmədi. Ha, indi deyəcək düzgün istiqamətdə, düzgün yıx bunu. Yox, ha, özü yığılacaq. Aha, uşağın işarəsi. Kapıyı kapalı tut. Ha, qızın anası, uşağın anası oradadır indi. Oy, oy, oy. Mən nə pox yedim, hə? Ala, mən nağardım. Yox! Doktor gəldi, pişiklə. Onu niyə bura gətirdin? Bu dəfə deyil. Nə oldu, hə? Uşaqlar, dünyanı dağıtdım, aləmi vurdum bir-birinə, bu son deyil. Növbəti videolarda görüşənədək.